Ermənistanın təxribatçı hərəkətləri diyalog prosesini təhlükəyə atır. İndoneziyanın Azərbaycandakı səfiri Hüsnan Bey Fənaniye CBC-yə müsahibəsində belə deyib. Diplomat Ermənistan silahlı qüvvələrinin dinc əhalini hədəfə almasını pisləyib. It is very terrible. Bu çox dəhşətlidir. Mən buna çox kədərləndim. Bu baş verməsini heç zaman istəməyəcəyimiz bir hadisədir. İndi ölkələr arasında diyaloga fokuslanma zamanıdır. Amma Ermənistanın təhribatçı hərəkətləri diyalog prosesini təhlükəyə salır, durumu pisləşdirir. Hesab edirəm ki, bunun çox pis olay olduğunu deməyimə ehtiyac yoxdur. Çünki hər şey göz qabağındadır. Məsələnin ən pis tərəfi odur ki, bu cür təxribatlar təkrar-təkrar baş verir və bu məni çox kədərləndirir. Mən ümid edirəm ki, Azərbaycan hakimiyyəti indiki halda Ermənistanın təxribatlarına qarşı necə davranmaq lazım olduğunu bilir.